Sentyabrın 15-də polisin Bakı şəhərində keçirdiyi reydlər nəticəsində 100-ə yaxın homoseksual və transgender fərd həbs edilib və onlar müxtəlif növ zorakılığa və şiddətə məruz qalıblar. Həbs olunanların cəmi 20% seks işçisi idi. Getdim kluba, biraz içdim falan filan. Sonra isə klubdan səhər saat 5-də çıxdım. Özü 28 tərəfə gedəndə mənə bir oğlan yaxınlaşdı. Özünü gey kimi təqdim etdi, buna gey olduğumu deyəndən sonra. Mənim qolumdan tutdular, maşından gedirdi. Polis idarəsində apardılar. Yaxşı adımı, familiyamı götürdülər. Sonra isə dedilər, hə, gedə bilərsiniz. Sentyabrın 15-i günü bəlkə bir 100 nəfər tutuldu, 100 nəfər. İçində mənim dostlarım da vardı, o tutulanların. Yəni 20 sutka həbsə göndərdilər. O içində seks bizneslə məşğul olanlar da vardı, məşğul olmayanlar da var idi. Hansı ki, hamısı döyülür, elektroşok verilir, düzəməni yemək verilmir. Gündə quru çörək, bir dilim pendir ya da makaron. Tanışım var, tutulanlardan kimsə göstərmiş ki, filan kəs də geydi, filan yerdə işləyir. Firaşqı satdığı yerdən gəlib tutub aparmışdılar ki, bəs homoseksualsan. İki stilist dostum var, onlar da gəlib evlərindən kapını döyüb, səri gelib döyüb aparmışdılar. Ama elələri var ki, cəmi 4 gün, 5 gün saxladılar. Yəni çıxma səbəbləri olur ki, məcbur deyirdilər ki, kimisə sat, buraxa səni get. Yəni, əslində məlumat yayılmışdı, oktyabrın 10-da qədər tutulmalar, cərmələnmələr davam edəcəkdi. Oktyabrın 3-ü günü, 2-ci 3-ü. Hamı buraxıldı, amma hamı bərbat vəziyyətdə. Hamısı bu dəqiqə evsizdir, işsizdir, pulsuzdur. Bir iki dəfələrə gəzirdim, elədim, amma indi daha da çox qorxurdum. Birinci küçəyə baxırsan və insanlar özünə diqqətdən baxırsan ki, bu şübhəlidir. İçəridən çıxanların bəlkə bir 50% ölkədən qaçıb. Gedə bilməyənlər də seks biznesə işlərinə davam edəcəklər. Bu həyat deyil. Baxa-baxa yaşayırsan, boş-boş. Mənim yəni deyim, heç kəsim yoxdur. Nə valideynim yəni ki, məni qəbul edib belə, yəni ki, yox kimi bir şeydilər. Dostlarım da əslində qalmaq istəyərdim, əgər bu problem bitəcəksə. Yəni problem yəni belə davam eləsə, mən getmək istəyirəm. Yəni, yəni, hamı buraxıldı, yəni, çoxları da rahatdır. Bir hafizə bitdi, məncə bitmir. Statistika göstərir ki, hər il Azərbaycanını tərk edən mühacirlərin 5-10%-ni LGBT fərdləri təşkil edir. Ancaq bu rəqəmin bu il 30%-ə qədər artacağı gözlənilir.